Məlumdur ki, banklarda olan əmanətlər 2016-cı il fevralın 1-dən etibarən 7 il müddətində vergidən azad edilmişdi. Ancaq bu müddət e, fevralın 1-ində başa çatdı. Məsələ ilə bağlı vətəndaşları maraqlandıran əsas suallardan biri budur ki, öncədən banka qoyulan vəsaitlər də vergiə cəlb olunurmu? Əvvəlki illərdə banka depozit yerləşdirən müştəri bağlanan müqavilə şərtlərinə görə məhkəmə yolu ilə vergi ödəməkdən imtina edə bilərmi? Bunla bağlı Milli Məclisin iqtisadi siyasət Sənaye və sahibkarlığ komitəsinin üzvü Vüqar Bayramov bildirib ki, yalnız fevralın 1-dən sonra əldə edilən gəlirlər vergiyə cəlb olunur. Burada illik gəlirlərdən söhbət gedir. İlin yekununda fevralın 1-dən sonrakı hissəyə vergi tətbiq olunacaq. Əvvəlki dövrlərdə əldə edilən gəlirlər vergiyə cəlb olunmur. Deputatın sözlərinə görə vətəndaşlar öncədən qoyulan depozitlərlə bağlı məhkəməyə müraciət edə bilməz. Çünki müqavilənin depozitlə bağlı hissəsində vergi məcəlləsinə istinad var. Müqavilədə depozitlərin bütün hallarda vergiləndən azad olunması ilə bağlı qeyd yoxdur. Banklar müqaviləni vergi məcəlləsinə uyğunlaşdırdığına və məcəllə daha üst qanun olduğuna görə onun tələblərinə uyğun olaraq vergi qoyma prinsipləri ilə tənzimlənir.